Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, yeni massiv deyilən ərazidə 92-91 170 marşrutlarından hardasa 250-300 metr məsafədə 2 mərtəbəli, dəyərindən ucuz bir həyət evi satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Bax, evin çöl hissəsində burada bir otaqdır. Ayrıca da hal-hazırda kirayədadır. İndi təsvirlər olsun ki, bağlıdır. Amma hal-hazırda kirayədadır. Özü xodu da ayrıdır. İkisi bir yerdə satılır. Özü qiymətli, super qiymətli. Girən kimi bura 2 mərtəbədir. Gördüyünüz kimi həyət yanı sahəsidir. Rahat 2 maşın daxil olan həyəti var. Həyətində belə sanitar qovşağı. Burada da elə belə bir tikintisi var, yüngülvari. Yay mətbəxinə zadına çevirə bilərsiniz. Yəni bunu nəzərinizə çatdırım, hörmətli izləyicilər. Gördüyünüz kimi də burada belə bir yeri var. Amma əsas evin indi özünə içinə daxil olacaq. Burada da bir otaq var. Yay mətbəx kimi istifadə edə bilərsiniz. Bu da həyətin sanitar qovşağı hissəsidir. Yəqin ki, həyətin sanitar qovşağıdır. Keçən də evin içinə tanışırıq. Ev 2 mərtəbəlidir. Yəni bu qiymətə saxlayan, yəni hörmətli izləyicilər, 2 mərtəbəli ev yoxdur. Girən kimi demək, solda mətbəx. Bura qonaq otağıdır. Bura işıqlar yanmır, hə? İşıqlar var, oradan görək işıqlar yanır. Qonaq otağı hardasa 4-ün 6-ya zada olar. Yox, 3-60'ın hardasa 6-dan çoxdur, 7 metrə olar. Bura qonaq otağıdır. İndi qaranlıq işıq yanmadı, üzrü sayın, hörmətli izləyicilər. Bura sanuzel hissəsidir. Elə kosmetik xərcə ehtiyac var, bunu nəzərinizə çatdırın. Demək, buradan bir işıq yanırsa da, bir görək bura. Hə, yandı. Bura qonaq otağıdır. Buradan ətraflı belə çəkin. Həm genişdir qonaq otağı. Bir zal, bir mətbəx aşağıda. Qalxırıq yuxarı. 2 dənə ev satılır. Yəni, ikisi bir yerdə qiymət deyəcəm, özünüz görəcəksiniz. Qalxan kimi, burada yenə bir otaqdır. 2 otaqlarda belə, hörmətli izləyicilər, bax belədir. Təmir yaşayışlı bir ev kimi olub. Elə bir ciddi bir problemi yoxdur. Aboylar qaydasındadır, amma kim istəsə bəzəl gəzdirə bilərlər. Burada da yenə bir yataq otağıdır, 4'ün 4'ü. Kombi sistemləri var, çəkilir, sistemlər çəkilir. Kombini bağlamaq lazımdır. Hörmətli izləyicilər, gördüyünüz kimi 3 otaq yuxarıda, bir otaqda aşağıda, 4 otaq cəmi. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsini əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da seç al əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılır, kodları götürmək yaddan çıxmasın. Bu hissəsi hörmətli izləyicilər küçəyə çıxmaq üçündür. Balkona, bağlıdır, təsvirlər olsun. YouTube'da, Instagram'da, TikTok'da səhifələrində evlərinizi izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılır, kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Evin qiyməti ikisi bir yerdə, bir otaqla 2 mərtəbə, 75 min. Real alıcı olsa endirimi birbaşa sahibi ilə görüşəcəksiniz, son sözü də ev sahibi deyəcək, hörmətli izləyicilər. Endirimi ev sahibi ilə danışacaqsınız. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da.